Şəkidə minik avtomobilləri toqquşub, xəsarət alanlar var. Hadisə Yevlax-Zaqatala Gürcüstan sərhəd avtomobil yolunun rayonun Cəfərabad kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Şəki rayonu Kiçik Dəhnə kənd sakini Rəhman Mustafayevin idarə etdiyi Çanqan markalı minik avtomobili ilə rayonun Böyük Dəhnə kənd sakini Real Məmmədovun idarə etdiyi Opel markalı minik avtomobili toqquşub. Qəza zamanı Çanqan markalı avtomobilin sürücüsü Rəhman Mustafayev və onun sərnişini aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Vüqar Heydərov, Əhməd Fərrixoğlu, Aygün Carçiyeva, APTV Şəki.